Burada belə bir sual var ki, yəni sualın qısa məzmunudur ki, Quran-ı Kərimdə bəzi ayələrdə gəlir biz ifadəsi. Soruşur ki, burada nəzərdə tutulan nədir biz deyildikdə? Burada biz cavab odur ki, bu ərəb dilində buna ta'zim deyirlər, ta'zim. Yəni ucaldılma, hörmət və şərəf mənasındadır biz, biz gəlməsi. Ona görə Allah Azza və Cəllə bəzi yerlərdə mən, bəzi yerlərdə biz deyir. Burada nəzərdə tutulan şərəf, burada nəzərdə tutulan əzəmət, nəzərdə tutulan ucalıq, nəzərdə tutulan böyüklük və hörmət mənasıdır. Başqa heç nə. İxlasla.com saytı tərəfindən təqdim olundu.